Generic drops for days, still the people rage. Am I not insane? Can you stop and explain why these drops are so lame? Is money buying your fame? I'm fucking on, I'm killing it with this song. You haters can sing along or go back where you belong. Yeah, there's nothing wrong with giving up, moving on. Cause I took your girl to prom, she can't help but sing this song. Till the roof comes off, till the lights go out, till my legs give out, can't shut my mouth. Till the smoke clears out and my heart progress, I'ma rip this shit till my bones collapse. Till the roof comes off, till the lights go out, till my legs give out, can't shut my mouth. Till the smoke clears out and my heart progress, I'ma rip this shit till my bones collapse. Zaten Kickbox klubu noyabr ayında 2018-ci ildə Azərbaycan Kickbox Federasiyasının prezidenti və yerli millətvəkilimiz cənab Adil Əliyevin dəstəyinə açılmışdır. Zaten Kickbox klubu qısa müddətdə açılmağına baxmayaraq 2 dənə müəyyətlər yarış keçirmişdir. Zaten Kickbox klubu olaraq qarşımıza məqsəd qoymuşdur. Sağlam, vətənpərvər gənclər yetişdirək, onları Respublika çempionatında gözəl nəticələr versinlər. Dünya və Avropa çempionatlarında Azərbaycanın bayrağı, üç rəngli bayrağımızı dalğalandırsınlar, himnimizi səsləndirsinlər, həmişə bayrağımızı zirvədə saxlasınlar. Və çalışacağıq ki, vətən kickbox klubu olaraq vətənimizə sadiq, vətənpərvər gənclər yetişdirək. Till the lights go out, till my legs give out, can't shut my mouth. Till the smoke clears out and my heart progress, I'ma rip this shit till my bones collapse. Till the roof comes off, till the lights go out, till my legs give out, can't shut my mouth. Till the smoke clears out and my heart progress, I'ma rip this shit till my bones collapse.
Zaten bu kısa müddette yanmalara bakmayıp geniş şekilde umurları oldu. Biz hemşe onun umurlarını destekliyoruz ve altını gözleyiyoruz. Əziz Qaraçuxur sakinləri, Vətən İdman Mərkəzində hər həftənin 2-ci, 4-cü, 6-cı günləri saat 17:30-dan 19:00-ədək təşkil edilmiş kickboks məşqlərinə hər kəsi dəvət edir. Ünvan: Qaraçuxur qəsəbəsi Dəniz Şadlıq Sarayının yanı.